Allah Teala da bize bu hüküm eləyib. Həm bu ayın özü de bu merhamet ayıdır. Ama biz hemişe dünyada hemişe Azerbaycan ve onun dini lideri hemişe merhamete, yaxşılığa, dostluğa, dostluk münasibetlerine çağırmıştır. Bizim dəfələrlə görüşümüzdə de biz bunun üzerine demiş ki, sen siyasete o kadar karışma. Sen Xarici İşler Nazirinin işçisi değilsen, ya da ki o adamı değilsen ki, elə danışır, bəzən siyasi məsələ, özü dini libəslə siyasi məsələlər. Ona göre de bugün ola bilər ki, Katolikos bir növ öz siyasi ambisiyaların girovuna çevrilir. Ve eğer o bugünleri revanşizmə çağırırsa, demek onun arkasında ne ise var, bir hatta maddi meseleler var, onu çağırır ve o bütün dünyadan Ermeni lobisi ona köməkli eləsin diye onu çağırışlar edir. Ama çok heyflənirəm, mən heyflənirəm ki Ermeni kilisesi, biz onları çağırırız, dostluğa, münasibətə çağırırız, birlikte yaşamalıyız, konşuluğumuz var. Ve bu birlikte gecdir, bu yaşanmalıdır ve onu başa düşməlidir ki, nə Ermeniler oradan köçebilir, nə Azerbaycan burada köçebilir. Ama o dünyada, ahiret dünyasında bir Allah'ımız var ve orada bildən soruşarlar, ne inədir siz, hansı adımları atır ki, bu size bu vəzifənin verilmişti, bu xalqı birliğe çağırmağa hansı vəzifəni var. Ama o bu vəzifənin öhdəsindən gəlmir. Mən inanırım ki, inşallah onun yaşı da gəlib, məndən cavandır, gəlib çatacaq. Təkmilləşəcək, o da başa düşəcək ki, həqiqət həqiqətdir. Gərək insanları dostluğa, qardaşlığa çağırırsın. Və Azərbaycanla düşmən dili ilə danışmaq mümkün deyil. Və ona da, onu da başa düşməlidir, dost dili ilə danışmaq olur. Ona görə də mən elə bilirəm ki, hər kəs bugün öz vəzifəsini yerinə yetirməlidir. Öz yerində olmalıdır. Din xadimi öz yerində olmalıdır, siyasi xadim öz yerində olmalıdır. Günleri onun yeri ilə siyasi xadimin arasındaki yer elə bil ki dəyişik düşüb. Mən arzu edirəm ki o bunu başa düşəcək.